başda Kərbəla şəhidləri, Seyyid-i Şühəda İmam Hüseyin əleyhissalam, yar-ı ənsarı, əshabı olmaqla Qarabağımızın azadlığı uğrunda İstər 1-ci Qarabağ müharibəsi dönəmində, istər 2016 aprel döyüşləri, Tovuz hadisələri, 44 günlük zəfər qələbəmiz və son lokal antiterror sentyabr hadisələrində dünyasını dəyişən igid, cəsur, qəhrəman şəhidlərimizi salavatla yad edək. Allahumma səllə Bir də zəhmət olmasa gələn əzizlərimiz var. Yerlə bağlı nə qədər mehriban olsa, biraz sağa, biraz da qabağa əgər sıxlaşa bilsək, o ayaq üstə olan qardaşlarımız, əzizlərimiz əyləşir bu gözəl, savablı və fəzilətli söhbətlərdən və namazdan da faydalansınlar. Peyğəmbər alı, Peyğəmbərə sələval sükədir. Allahumma sələ İnşallah biz həm hava şəraitini artıq yağış yağır, şimdi ya buradan o tərəfə gedir, ya o tərəfdən bəhir gəlir, orasını bilmirik. Amma hər halda Allahın rəhmət aydı, gözəl bir aydı. Havanı da nəzərə alaraq biraz xülasa müxtəsər edəcək ki, yağış olanda hamıda həm islanmasın. Peyğəmbər aldı, Peyğəmbərə sələval sükədir. Allahumma sələlə Muhammed, Ali Muhammed. İnşallah məclisimizin gedişatını, tərtibini qısa müxtəsər söyləyim. Rəbbimizə sonsuz həmdlər, sənalar olsun ki, bu rəhmət, bərəkət, məğfirət ayında Oruc olmağı, ibadət etməyi, Rəbbimizə əl açaraq dua etməyi bizlərə nəsib etdi. Və Allahdan dilək və istəyimiz budur ki, bizi bu rəhmət, bərəkət, məğfirət ayının bağışlanan qullarından qərar versin inşallah. Bizimlə aramızda bir-birindən gözəl alim-i Rəbbani qardaşlarım var, elm əhli olan tələbə yoldaşlarımız, vaxtı ikən bir mədrəsədə dərs oxuduğumuz tələbələr və onlar elə burada bir neçəsini gördüm. Allah bütün elm əhlini, alimlərimizin dünyasını dəyişənlərə rəhmət eləsin. O cümlədən əzizimiz, fəxrimiz, iftiharımız, xalqımızın üzərində həqiqi mənasında xidmətləri böyük olan Allah Hacı Şahin qardaşımıza da rəhmət eləsin, Allah'ını şad eləsin və bugün aramızda elə elmi ilə, ədəbi ilə xidmət göstərən alimlərimizin də ömürlərinə, ailələrinə bərəkət versin inşallah. Elm əhli aramızda çoxdur, bir-bir adını çəkmirəm, çünki bir neçəsini çəkərəm, bir neçəsi yaddan çıxar ya ədəbindən başını aşağı salar ki, biz onu görməyək deyə diqqətsiz etmiş olaram. Ona görə aramızda olan bütün elm əhli olan qardaşlarımı, əzizlərimi, tələbə yoldaşlarımı, ustad müəllim yoldaşlarımı da salamlayıram. Aramızda olan Seyyid Peyğəmbər nəslinin nümayəndələri və xüsusilə bugün bizim əzizimiz, Əhl-i Beyt Məddahı, əziz dostum, qardaşım elə tələbəli illərindən təqribən bir 99-cu ildən bəri bir 25 illik, 26 illik dostluq, qardaşlıq əlaqələrimiz bugün izən də həmd olsun davam edən Əhl-i Beyt Məddahı Hacı Zahir qardaşım da aramızdadır. İnşallah ki, onun da gözəl səsindən, nəfəsindən istifadə edərik. Həmi Quran tilavətini və sonda mübarək rəhmət, bərəkət ayının vidası ilə bağlı münacatını. Mən kiçik bir müqəddimə olaraq giriş edərək edib sözü inşallah qardaşıma təqdim edəcəm. Və Quran oxunandan sonra ardıca münacat oxuyar və bildiyi məsləhət gördüklərindən oxuduqdan sonra bayram namazı qılınar və sonda bir el duası, cəmaatla bir duamız olar. Bəli, möhtərəm müsəlmanlar, əziz möminlər, bildiyimiz kimi artıq rəhmət, bərəkət, məğfirət ayı bitdi.
Bu ay elə bir aydır ki, insanlar bu ayın gəlişinin intizarında olur. Gəlişini gözləyir, amma gedişi ilə Allah dostları qəmlənir, qüssələnir. Elə bir insanın bir ən əziz dostu, canından artıq istədiyi, dəyər verdiyi bir insanın gəlişi onu nə qədər sevindirər. Amma onunla danışıb, həmsöhbət olduqdan sonra, onunla artıq ünsiyyət qurduqdan sonra onun gedişi insanı qəmləndirir. Həyatımızda da belə dostlar olur. Bəzən gec tanıyırsan, amma o gec tanımağa rəğmən baxmayaraq, o səndən ayrılanda, kənarlaşanda qəmlənirsən, qüssələnirsən. Biz də Allah ayı ilə bu bir ay boyunca ünsiyyət qurduq. Sübh çağları cəmaatla namazlarda, günorta iftar vaxtı dostlar, səmimi o mənəvi atmosferdə bir ay boyunca Allahımıza bəndəlik vəzifələrimizi yerinə yetirməkdə həmişəkindən bir az da diqqətli olduq. Namazlarımızı çalışdıq vaxtı-vaxtında qılaq və gözümüzün haqqını əda etdik, qulağımızın, dilimizin, büsbütün bədən üzvlərimizi istədik ki, Allah bizdən istəyən şəkildə edək. Amma xoş o şəxsin halına ki, bu bir aylıq bu mənəvi Şəhrullah, Ziyafətullah, Şəhrutuvə, Şəhrul İstiğfar, bağışlanma, məğfirət, rəhmət ayı, Allah ayından əldə etdiyi mənəvi savab və fəzilətləri elə bu ayda saxlamasın. Bu aydan özü ilə götürüb, o biri aylarda da bu mənəvi abuhavada, ruhiyyədə. Necə bir ay boyunca sən sübh namazlarına diqqət elədin, nə xoş halua bu 11 ayda da sübh namazlarına diqqət eləyəsən, qəzaya verməyəsən, eytinasız yanaşmayasan, gözün haqqını necə orucam yadıva düşürdü, gözü çəkindirirdin sənə məhrəmdən və elə 11 ayda gözün haqqını əda eləyəsən. Nələrisə demək istəyəndə, orucam, oruc ağza bunu söyləmək olmaz, halbuki oruc oldun olmaz, olmaz elə olmazdı. Amma bəzən hardasa bu mənəvi aylığı bizim elə büsbütün həyatımızda da öz əksini sözün həqiqi mənasında göstərirdi. Amma nə edək ki, sonda ayrılıq qaçılmazdı, danılmazdı, real bir həqiqətdir. Biz necə öz doğmalarımızdan, öz sevdiklərimizdən və bu həyatdan bir gün ayrılırıq və həmçinin sahibləndiyimiz əlimizdə olan hər bir şeydən bir gün ayrılma məcburiyyətindəyik. Artıq bu gün biz hər gün namazlarımızda Ya Aliyyü, Ya Azim, Ya Ğafuru, Ya Rəhim bu dualardan artıq vidalaşırıq və ya gecələrin münacatından xüsusilə Qədir gecələrində bikə ya Allah, Allahı özünə and verərək, Allah səni and verirəm öz əzəmətüvə, öz qüdrətüvə. Bu dualardan biz artıq ayrılırıq. Bir sözlə, Allah dostlarının bugün Allah ayından, Şəhrullahdan ayrıldığı ay olduğu üçün, əzəmətli, böyük bir aydan ayrıldığı üçün onlarda bir qəm, qüssə, kədər olar. Təbii ki, həmi bayramdır, bayramın da özünün bir sevinci, əhval ruhiyyəsi olmalıdır. Mən çox danışıb sizi yormaq istəmirəm və neçə günlər öncə məscidimizdə fitrə zəkatının verilməsi ilə bağlı, kimə verilməsi ilə bağlı qeyd etmişdik, amma yenə də bir neçə əzizimiz yaxınlaşdı, soruşdu deyə bir neçə cümlə də fitrə zəkatı ilə bağlı ən ümdə, ən gündəmimizdə olan və ən çox sual, aktual olan sualların bir neçəsinə qısa cavab verib, inşallah qardaşımızı dəvət edək, onun gözəl səsindən istifadə edək. Bildiyiniz kimi, müsəlman olan hər bir şəxs, əgər həddi buluq yaşındadırsa,
ağıllıdırsa, kiminsə himayəsində deyilsə və özü fəqir, az təminatlı, yoxsul deyilsə, o fitrə zəkatı verməlidir. Kimə verməlidir? Ehtiyaclarını ödəyə bilməyən insana. Bəs kimlərə verməlidir? Bu ardıcıllıqlara riayət edilsə daha yaxşı olar. Öncə qohumlar arasında əgər yoxsul imkansız varsa, onu başqalarından öncə önə çəkməli. Qonşular arasında, yaşadığım yerdə, kənddə, qəsəbədə, əgər qohumlar, qonşular və yaşadığım məntəqədə yoxsul imkansız olmazsa, o zaman biz fitrə zəkatını ətraf kəndlərə, ətraf qəsəbələrə çıxara bilərik. Və nə zaman verilməli hər kəsə bəlli, bugün günortaya qədər, artıq axşamdan hər kəsə bəllidir. Şəvval ayının hilalı sabit olduqda mükəlləfin boynuna, bəndənin boynuna artıq vacib olar onu çıxarma və bir də nə qədər çıxarılması arpa, buğda, xurma, düyü və bu səhkədə olan dənəli bitkilərin ya özündən 1 saat təqribən adam başı 3 kilogram və ya onu pula çevirərək pul şəklində ehtiyaclı olan insanlara çatdırmaq. Yaxşı olar ki, özümüzün şəxsi olaraq tanıdığımız insanlara biz onu yönəldək. Mən demirəm, bu sosial media üzərindən paylaşılanlara etmək olmaz. Ona içindən, qəlbindən gəlirsə, şəxsi olaraq tanımırsansa, ehsan verməyin daha gözəldir. Amma fitrə zəkatının təyinatı miskin, fəqir, yoxsul, az təminatlı ailə olduğundan biz burada tanıdığımız və əmin olduğumuz insanlara ünvanlı şəkildə təyinatı baxımından fitrə zəkatını yönləndirməyimiz mühüm məsələdir. Və bir də ən əsas aramızda həmd olsun Seyyid Peyğəmbər nəslinin nümayəndələri çoxdur, xüsusilə Musəvilər, İmam Musey Kazımın nəslindən olan əzizlərimiz, Seyyid Süleyman ki, İmam Musey Kazımın nəvələrindən olub və Mir Şükrullah, Mir Cahangir ən çox, yəni ölkəmizdə İmam Musey Kazımın nəslindən olanlar olduğundan bu məsələni də yadımızda saxlayaq. Seyyidlər, əgər yoxsul fəqir tanıdığımız seyyid varsa, yalnız onlara seyyid olanların fitrə zəkatı verilə bilər. Amma seyyid olan şəxs fitrə zəkatını, öz fitrə zəkatını həmi seyyidə verə bilər, yoxsul olan, fəqir olan seyyidə, həmi seyyid olmayan. Məsələn, mən özüm seyyid deyiləmsə, öz fitrə zəkatımı yoxsul, az təminatlı olan bir seyyid ailəsinə verə bilmərəm. Bu, dinimizin qayda qanunlarındandır. Allahdan diləyək, Allah bu bayramı elimizə, obamıza, büsbütün dünyamıza xeyirli, bərəkətli bayramlardan qərar versin. İmam Əli əleyhissalamın möhtəşəm bir kəlamı ilə sözümü bitirib qardaşıma dəvət etmək istərdim. İmam Əli əleyhissalamın belə möhtəşəm və möhtəbər ifadəsi var. Qalə Aliyyün əleyhissalam Kullu yomun la yu'asallaha fi fəhüvə əidun. Hansı gün ki Allaha günah edilmir, həmin gün elə bayramdır. Sözün həqiqi mənasında insanın ən böyük bayramı uca Rəbbimizə, rəhman və rəhim olan Allahımıza günah etmədiyi gündür. Qoy elə hər günümüz günah etməmək də elə hər günümüz bayram olsun inşallah. Mən sizi, bütün doğmalarınızı, ailələr, bütün böyüklü, kiçikli hər bir kəsi səmimi dildən, qəlbdən təbrik edirəm. Allah bu mübarək Ramazan ayının bu gününü bizə sonuncu mübarək gün qərar verməsin. İnşallah əziz qardaşımız, Əhl-i Beyt Məddahı Hacı Zahir qardaşımı dəvət edirəm. Özünün ailəsinin səlamətçiliyi ilə səlavat zikrində. Salamu aleykum və rəhmətullahi və bərəkatuh. Sübhünüz xeyirli olsun, bayramınız mübarək olsun inşallah.
Allah bizi bu ayın bağışlanmış bendelerinden hesab eylesin. Bu niyetedir. Ali selavat buyur. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يوم ندعو كل أناس بإمامهم فمن أوتي كتابه بيمينه فأولئك يقرؤون كتابهم ولا يظلمون فتيلا ومن فهو في الآخرة أعمى وأذل سبيلا يوم ندعو كل أناس بإمامهم فمن أوتي كتابه بيمينه فأولئك يقرؤون كتابهم ولا ومن كان في حاله أعمى فهو في الآخرة أعمى وأذل سبيلا وإن كادوا ليفتنونك عن الذي أوحينا إليك لتفتري علينا تغي علينا غيره وإذا لاتخذوك خليلا وإذا لاتخذوك خليلا ثبتناك لقد تركن إليهم شيئا قليلا لقد تركن إليهم شيئا قليلا
Allahul Aliyyul Azim. Allahumma salli ve sellim ve zid ve barik ala Resulillah ve alihil ethem ala Resulillah ve alihil ethem. Salavat. Ve inşallah İmam-ı Zaman Ağa'nın vücudi birin gün belasından korunsun inşallah. Gelişi tezleştim. Ucalı, âli salavat hediye ile. Hamuzun əvəzindən bir dənə o Ramazan sevərlər, oruç sevərlər həmişə bayram olanda əfsus eləyərlər ki, heyf getdi bizim iftarlarımız, heyf getdi bizim imsaklarımız, heyf getdi bizim ya əliyyü, ya əzim dualarımız. Ey Ramazan əfsus, ayrılıram səndən. Ey Ramazan əfsus, ayrılıram səndən. And ola Zəhraya, doymamışam səndən. Sinə dolub qəmdən. Bunu diyebilsem benden dinen elvida mehi keramet elvida elvida mehi şerafet elvida ya Ramazan elvida ya Ramazan elvida. Elvi kaldır denen ya Ramazan elvida ya maşallah oh ya Ramazan elvida ya Ramazan elvida. Bendeni affeylim, sende haki rahman. Sine-i Taha'ya nazil olup Kur'an. Allah edip ehsan, sen ne güzel aydın, sen ne geçenci aydın. Allah senin, Allah bizi sende bağışladı. Kur'an sende nasıl oldu. Sen rahmet aydın. Bendeni affeyli. Sende haki rahman. Sine-i Taha'ya nazil olup Kur'an. Allah edip ehsan. Heyf ola yetimdi başa günlerin. Hicrübe necə düzer aşıkların. Heyf ola, heyf ola yetimdi başa günlerin. Hicrübe necə düzer aşıkların. Elvida mehi keramet el
Elvida, bir de elvida, mehi keramet. Maşallah. Elvida, keramet elvida, elvida, mehi keramet. Bir de başa yetip efsus, Şam-ı sehergahın yad edirem emma ya Suz-ı şevi ahın mühlet-i cengahın Adamın ne yadına düşer? Bazen iftar yadına düşer, bazen sahura tezden imsaka uyanmak yadına düşer. Yadime düşüp bu gemli menzere. Bu Ramazan'da bir gece de var idi, adı Ehya idi, adı Kadir idi. O gece de ağamızın başına xəncər dəydi. Yadime düşüb bu qəmli mənzərə, səcdədə dəyib diyarə heydərə. Əlvida, məhi kəramət əl. Uca denen elvida mehi keramet Kaldır elini sağollaş elvida mehi keramet elvida elvida mehi şerafet Kehti Ramazan İçimiz zaten bundan okuyayım Gör doğrudur ya yok Getdi Ramazan Nimet-i Yazdan elimizden Çıxdı bu ibadet ayı Asan elimizden Yaxşı ayıydı bir gecesi min geceden baş Yaxşı aydı bir gecəsi min gecədən baş Getdi necə gör bəxşici ehsan əlimizdən Süfrək ki açılmışdı yığışdı yer üzünə Gəlmir əcəba Ayrı bir imkan elimizden Getdi bu güzel günlerimiz Səyimiz olsun buna yaxşı diqqət eləyək Getdi o güzel günlerimiz Səyimiz olsun, düz bəndə olaq, getməyə iman əlimizdən. Düz bəndə olaq, getməyə iman əlimizdən. Qorxun budur axir, o qəza məhkəməsində. Şikvə edə məhşər günü, Qur'an. Əlinizdən sənsən kəramət süfrəsi Sənsən məhəbbət süfrəsi Sənsən kəramət süfrəsi Sənsən qənaət süfrəsi Get ay məhəbbət süfrəsi Ey mahi ehsan əlvida Ey mahi ehsan əlvida Ey mahi gufran elvida Denel Ey mahi ehsan elvida Ey mahi gufran elvida Ey mahi gufran elvida
ران الویدا سن سن محبت سفرسی سن سن کرامت سفرسی جت آی محبت سفرسی قلبیم اولو قان الویدا ای ماهی احسان الویدا ای ماهی غفران الویدا ای ماهی احسان الویدا خدایا بی آمین دینن ایلشم یرم خدایا گزل بایراملردن بیریدی بوگون Perverdigara, halkımızı, milletimizi an veririm senin bu güzel günün əzəmətinə, yerin göyün belasından halkımızı qoru cinan. Şehidlerimizin ruhi, Kərbəla şehidleriyle məhşur ilə. Oruç tutanların, oruçların Allah dərgahından Güzel oruçlardan kabul ile. Salavat. Allahümme salam. Çok olmadı ki. Ar-Rahmanir-Rahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nesta'in. İhdina's-sırâtel-mustakîm. صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة